Salam, hər vaxtınız xeyirli olsun, əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəhimzadə və verilişimizin bugünkü qonağı Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyevdir. Əli bəy ilə ölkə gündəmini müzakirə edəcəyik. Əli bəy, xoş gəlmisiniz. Xoş gününüzə gəlin. Əli bəy, ilk növbədə istəyərdim Paşinyanın Cıdır düzündə erməni birliyinə aid olan bir yürüş tədbiri keçirməsinə sizin münasibətinizi bildirərdiniz. Təbii ki, münasibətim mənfidir. Bu sualın qoyuluşunda başqa cavab ola bilməz. Erməni tərəfinin Paşinyan versiyasında bu cür həyatsızlıq eləməsi ilk dəfə deyil. Paşinyan hakimiyyətə gəldiyi gündən erməni ideyasının ən qabarıq təbliğatçılarındandır və bu siyasət bütövlükdə erməni siyasətidir. Mən həmişə demişəm ki, Ermənistanda hakimiyyətə kimin gəlişindən asılı olmayaraq, əgər erməni xalqının iradəsi ilə hakimiyyətə gələcəksə, onlar erməni ideyasını, erməni Qriqoryan kilsəsinin ideyasını uzun illər, 100-lü illərdə apardığı təbliğatın ifadəçisi olacaq. Erməni ideyası adlı bir ideya var ki, o, türk torpaqları hesabına dövlət qurulması, dövlətin gəlişməsi, genişlənməsi, başqa millətlərdən torpaq iddialarının təmin edilməsi kimi ideyaları ehtiva eləyir və Paşinyanın da bu cür davranışı təəccüb doğurmamalıdır. Paşinyan əsl ermənidir, əsl erməni bu cür danışmalıdır. Erməninin demokratı, millətçisi, separatçısı digəri olmur. Erməni elə erməni. Yəni, lağın ağına da, qarasına da. Ona görə də biz Azərbaycan tərəfi olaraq bu məsələyə yetər ki, bu cür hakimiyyətin dilində tolerant yanaşdıq. Multikultural dəyərləri bölüşən dünyayı təbliğ edən Azərbaycan iqtidarı uzun dövrdür ki, bu kultural təbliğat və siyasət nəticəsində Azərbaycan torpaqlarını Ermənistana hədiyə ediblər. Təbii ki, Ermənistan tərəfi də Azərbaycan tərəfinin qorxalığından, zəifliyindən, iradəsizliyindən bu cür istifadə etməlidir. Birinci dəfə deyil ki, Paşinyan Azərbaycan torpaqlarında müxtəlif ideyalarda tədbir keçirir. Həyatsızcasına gəlir oturur Cıdır meydanında, yanında da öz sağını, solunu, svitasını gətirir Sərkisyanın timsalında, digərlərinin timsalında. Və bu adamlar Azərbaycan torpaqlarına sahiblik nümayiş elətdirlər və Azərbaycan xalqını həqarət nümayiş elətdirlər. Azərbaycan hökumətinin susması anbaan Azərbaycan torpaqlarını Dağlıq Qarabağ və ətraf rayonları bizdən ayırır. Azərbaycan hakimiyyətinin hələ uzaq 90-cı illərdə bu konfliktin adını Ermənistan-Azərbaycan Dağlıq Qarabağ konflikti adlandırması günündən bugünə qədər biz Ermənistan tərəfinin işğalını qəbul etmiş kimi görünürük və Azərbaycan tərəfi bu Madrid prinsiplərinin formatını qəbul etməklə, oradakı şərtləri qəbul etməklə, yəni Kəlbəcərin və Laçının bir hissəsinin ermənilərdə qalmağı şərtini qəbul etməklə, faktik olaraq Dağlıq Qarabağ işğalına razılığını bildirib. Bu, yanlış siyasətdir, bu siyasətdən imtina etmək lazımdır. Mən Azərbaycan hakimiyyətini Madrid prinsiplərindən imtina etməyə çağırıram. Ölkədə Qarabağ forumu keçirilməlidir. İqtidarın müxalifətdə Azərbaycan ictimaiyyətinin bütün seqmentlərini əhatə edən alimlərin qatıldığı, siyasətçilərin qatıldığı, mədəniyyət xadimlərinin qatıldığı bir ümumilli tədbir keçirilməlidir və biz Qarabağ siyasətinə yenidən baxmalıyıq. Bu, Azərbaycan cəmiyyətinin tələbləridir. Bilirsiniz ki, bugünlərdə Avstraliya bölgələrindən birinin Dağlıq Qarabağla turist mübadiləsi çərçivəsində həyata keçirilən səfəri Azərbaycan Xarici İşlər Naziri nota təqdim edib. Belə notaların təqdimatı çox olacaq. Müxtəlif mədəniyyət xadimləri də gəlib gedəcək, turist siyasəti də həyata keçiriləcək. Bilin ki, Dağlıq Qarabağın ərazisində son illərdə 19 mehmanxana tikilib. Bu turizmin inkişafı üçün Azərbaycan cənnət məkanında yaradılan infrastrukturdur. Azərbaycan hakimiyyəti qorxalığı nümayiş elətdirdikcə, zəifliyi nümayiş elətdirdikcə, Azərbaycan cəmiyyətinin iradəsini bu məsələ ətrafında zəiflətdikcə, biz bu cür erməni həyatsızlığının başqa-başqa təzahürlərdə nümunələrini çox görürüz. Görürsünüz ki, son dövrlər təkcə ermənilər deyil, artıq gürcülər də həyatsızlaşıblar. Keçici dağ məsələsi Azərbaycan xalqına böyük bir siqnaldır. Azərbaycan iqtidarı təəssüf olsun ki, Azərbaycan xalqının milli maraqlarını və iradəsini ifadə etmir. Bu illər ərzində hakimiyyətin apardığı siyasət, atdığı addımlar artıq gürcülərin də Azərbaycana torpaq iddiasını
ortaya çıxarır. Unutmayaq ki, Zorabaşvili Azərbaycana səfər edən zaman 2000 nəfərə qədər Gürcü əsilli vətəndaşını ziyarət etmək üçün Zaqatala bölgəsinə səfər etdi. Mən o dönəmdə də təklif eləmişdim ki, Azərbaycan Respublikasının prezidenti bu məsələlərdə sərt və bir mənalı mövqeyini nümayiş etdirməlidir. Bu, xalqın iradəsinə uyğun davranmalıdır. Oturmalıdır maşınına, vertolyot təyyarəyə filan ehtiyac yoxdur. Sürməlidir, qırmızı körpüdən keçməlidir, gedib Azərbaycan bölgələrinin vəziyyətindən bilavasitə tanış olmalıdır. Orada yaşayan bizim soydaşlarımızdır. Bizim Qazax bölgəsi ilə, Aqstafa bölgəsi ilə, Balakən-Zaqatala bölgəsi ilə ərazilərdə həmsərhəd torpaqlar qədim Azərbaycan torpaqlardır. Orada yaşayan insanlar qədim türklər və azərbaycanlılardır. Bu baxımdan Azərbaycan siyasətinin ümumi Azərbaycan siyasəti olmalıdır. Biraz geniş düşünməlidir və bu müdafiə mövqeyindən çıxmaq lazımdır. Nə vaxta qədər ki, müdafiə olunursan, nə vaxta qədər ki, dərin müqavimətə keçirsən, o vaxta heç bir qalibiyyətdən söhbət gedə bilməzdir. Bu proseslərdə qalibiyyətin olması üçün mütləq hücum olmalıdır. Biz haqlıyıq, biz əgər onlar keşişçi dağa iddia edirlərsə, biz Tiflisin qədim mərkəzinə iddia edirik, Şah Abbas tikib oranı. Geçsinlər, baxsınlar oranın arxitekturasına, tarixlərini öyrənsinlər. Həmişə bizim qapazımızın altında olublar bunlar. Bunların bu cür bizim üstümüzə gəlməyi Azərbaycan hökumətinin zəifliyindən irəli gəlir. Bu, heç bir halda Azərbaycan xalqının zəifliyi deyil. Ona görə də ermənilərin də, gürcülərin də biz heç kəsə düşmən deyilik. Bizi başa düşmələri üçün, bizim maraqlarımızı nəzərə alması üçün Azərbaycan hökuməti xalqı təşkilatlandırmağı bacarmalıdır. Biz, təəssüf olsun ki, ayrı-ayrı təzahürlərdə, ayrı-ayrı simptomatikalarda refleks nümayiş etdirməməli. Ay, bugünlər Paşinyan gəldi, ay, sabahları Gürcülər oradan qalxdı, birisi gün Dərbənddə kimsə incitdilər, 5-ci gün Təbrizdə nəsə baş verdi, filan günü Qarsda nəsə oldu. Bu belə şeylər düşünməməliyik biz. Biz özümüz daim hücumdə olmalıyıq, bizim bunun üçün bütün resurslarımız var, insani resurslarımız da var, bilik resurslarımız da var, maddi resurslarımız da var. Biz qonşu dövlətlərə öz imkanlarımızı diktə eləməyi bacarmalıyıq. Bunun üçün isə Azərbaycanın daxilində ciddi siyasi sistem olmalıdır və Azərbaycanın daxilində legitim hakimiyyət olmalıdır ki, xalqın iradəsini ifadə etsin. Nə qədər ki, Azərbaycanda legitim hakimiyyət mövcud deyil, dövlət institutları bir qrup adam tərəfindən qanunsuz olaraq mənimsənilib və onlar xalqın iradəsindən kənar fəaliyyət göstərirlər. Biz təbii ki, bu cür refleksləri sizinlə zaman-zaman müzakirə edəcək. Paşinyanın da cavabı, Zorabaşvilinin də cavabı, başqalarına da cavablar Azərbaycan xalqının legitim yolla, qanuni yolla təşkil elədiyi hakimiyyətin formalaşmasından nasıl keçir. Onda biz görərik ki, Azərbaycana torpaq iddiası irəli sürən, digər iddiaları irəli sürən tərəflər bizi ilə necə davranır. Mən əminəm ki, onda bunların bu cür həyatsızlığının şahidi olmayacaq biz. Əli bəy, nə dərəcədə doğrudur? Paşinyan dövlət səviyyəsində durur, gedir, Qarabağda yürüyüş təşkil edir, iştirak edir özü şəxsən orada. Ancaq Azərbaycanda, Bakının mərkəzində ümumxalq Qarabağ mitinginə icra hakimiyyəti tərəfindən qadağa qoyulur. Hətta belə deyək, kiminsə buna cəhd etdiyi təqdirdə onun həbs olunacağı ilə hədələnir. Azərbaycan iqtidarı təbii ki, bu ədalətsizdir və düzgün deyil. Azərbaycan iqtidarı, bilirsiniz, iqtidarlar ümumiyyətcə tək Azərbaycan iqtidarı deyil, özlərinin maraq prioritetlərindən çıxış edirlər. Demokratik yolla seçilmiş hakimiyyətlər, o cümlədən Paşinyan və Zorabaşvili hakimiyyətləri, xalqın gələcəkdə səsini almaq üçün, xalqın səsi ilə həmin kürsülərdə oturduqlarına görə, xalqın müqavimətinə tuş gəlməmək üçün çalışırlar xalqın qəlbindən keçən, ən az əksəriyyəti mövqeyini ifadə edən performans nümayiş etdirsinlər. Bu baxımdan onların addımları doğrudur. Erməni xalqı ərazilərini genişləndirmək istəyir, Türkiyə düşmənçiliyi ifadə edir, Azərbaycan xalqına bütövlükdə düşmənçiliyi ifadə edir və bizim torpaqlarımız hesabına dövlət qurmaq istəyir. Bu baxımdan Paşinyanın, Zorabaşvilinin və digər o kimi adamların Azərbaycanla davranması başa düşüləndir. Hə, Azərbaycan iqtidarı niyə belə eləyir, nə dərəcədə bu ədalətdir? Azərbaycan iqtidarının birinci prioritet məsələsi kürsüsünü qorumaqdır. Kresloları laxlayıb altlarında və hiss edirlər ki, Azərbaycan xalqı onlara qarşı nifrət və narazılıq püskürür. Bu baxımdan, bu kürsünün qorunması birinci dərəcəli məsələ olduğundan, onlar xalqın iradəsi ilə deyil, polis gücü ilə hakimiyyətə gəldiklərindən çalışırlar bu polis rejimini də davam etdirsinlər. Mən isə bir rəqəm səsləndirmək istəyirəm. Bu, daha dediklərimin daha əyanı olması üçün. Yanlış demirəmsə, rəqəmlərdə xırda cüzü dəyişikliyi ola bilər.
Azərbaycanda hüquq mühafizə sisteminə cari yaşadığımız 2019-cu ildə Azərbaycanda bu asayişin saxlanması üçün sizin ifadə özünə, sizin təbiri üzrə mitinglərə qadağa qoyulması üçün, mitingləri keçirən adamların prokuror və məhkəmə orqanları tərəfindən həbsə atılması üçün Azərbaycan dövlət büdcəsindən 1 milyarddan artıq vəsait cəlb olunub hüquq mühafizə sisteminin gəlişməsinə. Ancaq Daxili İşlər Nazirliyinin və Daxili Qoşunların büdcəsi bu il üçün 700 milyon manatdır. 1 milyard 100 milyona yaxın vəsait ayrılmış hüquq mühafizə sistemi təbii ki, bu cür polis rejiminə tuş gəldiyini biz təəccüblənməməliyik. Müqayisə üçün başqa rəqəmlər də səsləndirəm. Qoy tamaşaçılarımız bilsinlər ki, Azərbaycan iqtidarı hansı fəlsəfə ilə yaşayır. Azərbaycan iqtidarı bu il, 19-cu ildə Azərbaycan xalqının elminin inkişafına cəmi 136 milyon vəsait ayırıb. Hüquq mühafizə sisteminə 1 milyard 100 milyon ayırdığı halda Azərbaycan elminin inkişafına cəmi 136 milyon manat ayırıb. Yəni, hüquq mühafizə sisteminə 8.5 dəfəyə yaxın artıq vəsait ayırır. Çünki bu adamlara Azərbaycan xalqının elminin inkişafı lazım deyil. Bunlar Azərbaycan xalqını itaətdə saxlamaq üçün hüquq mühafizə orqanlarını inkişaf elətdilər. Başqa bir rəqəm səsləndirim sizə, o da sizə maraqlı olar. Azərbaycan xalqının sağlamlığının, 10 milyon əhalinin sağlamlığının qorunması üçün dövlət büdcəmizdə 1 milyard 41 milyon manat vəsait nəzərdə tutulub. 1 milyard 41 milyon manat. Yəni, hər bir Azərbaycanlının sağlamlığının keşiyində durulması üçün 1 milyarddan bir qədər artıq vəsait cəlb olunub. Amma hüquq mühafizə sisteminin Azərbaycanda cinayətkarların qarşısına alınması və siyasi müqavimətin qırılması üçün bütövlükdə 1 milyarddan artıq vəsait cəlb olunub. Deməli, bu hakimiyyət üçün, bu hakimiyyətin fəlsəfəsi üçün Azərbaycan xalqının sağlamlığından çox Azərbaycan xalqının sındırılması, hüquqlarının tapdalanması və təməl haqlarının məhdudlaşdırılması kimi bir vəzifə qarşıda daha öndədir. Bütövlükdə isə Azərbaycanda dövlət idarəçiliyinə 4 milyard manata yaxın vəsait cəlb olunub. Daha dəqiqdirsə, 3 milyard 880 milyon manat vəsait cəlb olunur. Bu, fantastik rəqəmdir. Dövlət büdcəsi cəmi 20 milyarddan bir qədər artıq olan, onun da yarısını gələcək nəsillərin cibinə girərək, neft fondundan transfer edən bu hökumət, özünün fəaliyyətinin qurulması üçün 4 milyard manat vəsait cəlb eləyib. 4 milyard manat bu fantastik rəqəmdir. Bütövlükdə dövlət büdcəsinin 20%-nə qədəridir. Yəni ona görə bu hakimiyyət Azərbaycan xalqı haqqında düşünmür, kürsüsü haqqında düşünür və onların təməl hüquqlara, konstitusiyada təsbit olunmuş hüquqlara məhdudiyyət qoyulması, qeyri-faq rəsmi ölkədə bir hərbi vəziyyətin elan edilməsi təəccüb doğurmur. Çünki bu hakimiyyət bilir ki, hansı mövzuda olmasından asıl olmayaraq, Azərbaycan xalqı fərqindədir ki, Azərbaycanda Qarabağ probleminin də digər bu növrəli fundamental problemin kökündə də Azərbaycan hakimiyyəti durur. Azərbaycan hakimiyyəti olmazsa, Azərbaycan hakimiyyəti siyasətini dəyişməzsə, bu hal davam eləyəcək və Azərbaycan hakimiyyəti olmadığı təqdirdə təbii ki, bu problemlərin də həlli yoluna düşəcək və həllini tapacaq. Ona görə də hakimiyyət müqavimət göstərir, çalışır ki, kürsüsünü qorusun hər şeydən qabaq. Əli bəy, Qubad İbadoğlu Amerikadan ölkəyə qayıdıb və bəzi müxalifət liderləri ilə yüksək səviyyədə görüşlər keçirib. Onun bu görüşlərini necə qiymətləndirirsiniz? Müsbət qiymətləndirirəm. Hər adamın özünün görüşmək, təmas saxlamaq haqqı var. Mən bir söz deyə bilmərəm, hər kəsənin öz suqu, öz siyasi xətti mövzuddur. Qubad bəy də çox vaxt Amerikada olur, görüşür Azərbaycan müxalifətinin nümayəndələri üçün təmas nöqtəyi nəzərindən darıxır. Belə təmasların ancaq faydası var. İnsanlar ünsiyyət zamanı məsələlərə müzakirə edirlər və ola bilər mövqeləri yaxınlaşır və yaxud uzaqlaşır, amma hər halda bir aydınlıq gəlir. Mən alqışlayıram bu cür təmasları. İnsanlar bir-birinə danışmağı bacarmalıdırlar, insanlar bir-birinə ünsiyyətdə olmağı bacarmalıdırlar və təbii ki, bunun PR tərəfi də var. Qubad bəy görkür, ictimai nöqtəyi nəzərdən bu yolu seçib, onun hüququ da heç kəs ona bu məsələyə görə bir söz deyə bilməz. Mən nə deyə bilərəm, onun siyasi fəaliyyətinin tərkib hissəsi də alqışlamaq lazım. İsfəndər Vahabzadənin partiya yaratmaq anonsuna necə baxırsınız? O, milliyyətçilik üzərində qurulmalı olan bir partiyadan bəhs edir. Mən İsfəndiyar müəllimə ilk növbədə Bəxtiyar müəllimi yadigarı kimi baxıram. Allah Bəxtiyar müəllimə rəhmət eləsin. Bəxtiyar müəllim Azərbaycan ictimai fikrinin, ana dilinin, digər milli dəyərlərimizin qorunmasında müstəsna xidməti olmuş mərhum şəxsiyyətdir. Və ilk növbədə İsfəndiyar müəllimə bu nöqtəyə nəzərdən yanaşmaq lazım. Onun son dövrlər elədiyi çıxışlar da ictimai
rezonansa səbəb olub və müsbət qarşılanır cəmiyyət tərəfindən. Bəxtiyar müəllim, üzr istəmək, İsfəndiyar müəllim diplomatik fəaliyyətlə məşğul olub və diplomatiya sahəsində onun izlədiyim çıxışlarından görürəm ki, onun rəsmi və qeyri-rəsmi tərəflərini, onun görünən və görünməyən tərəflərini yaxşı bilir. Siyasi fəaliyyət özü də bir fəaliyyət növüdür. Özü bir elmdir, özü bir peşədir. Mənə elə gəlir ki, İsfəndiyar müəllim mövcud şəraitdə, öz imkanlarını, öz təcrübəsini, öz biliyini, öz reputasiyasını mövcud olan millətçi partiyaların biri ilə davam elətdirsəydi, birlikdə davam elətdirsəydi, daha çox fayda vermiş olardı. Çünki partiya quruculuğu işi, partiyanın yaradılması, onun formalaşmasının zəruri prosedurlarının həyata keçirilməsi üçün məsrəf olunacaq enerji, zaman bu bizim cibimizdən gedən siyasi mənada bir iş olacaq. Mən istəyərdim ki, İsfəndiyar müəllimin enerjisi daha səmərəli işə, daha rasional işlərə cəlb edilsin. Amma qərar onun o qərarına hörmətlə yanaşmaq lazımdır. Mən təəssüf edirəm o qərara düzü. O baxımdan təəssüf edirəm ki, onun İsfəndiyar müəllimin təcrübəsi, bilikləri, cəmiyyətə çatdırdıqları daha çox siyasi və ictimai fəaliyyətdə təşkilati işlərə, hüquqi prosedurlara cəlb olunmayıdı. Amma yenə də qərar onundur, yetkin şəxsdir və o dünyadakı prosesləri də bir ölkənin içində tanıyır. Əgər bu qərarı verib hörmətlə yanaşmaq lazım, mən arzumu bildirdim sadəcə olaraq və hesab edirəm ki, o qərar daha rasional, daha faydalı olardı. Mən, misal üçün, hesab edirəm ki, bizim partiya millətçi partiyadır. İsfəndiyar müəllim, əgər bizim partiyada istədiyi statusda fəaliyyət göstərtməyi istəyinə müraciət etmiş olsaydı və yaxud biz ona müraciət eləyək, əgər belə bir istəyi varsa siyasi fəaliyyətlə məşğul olmaq, biz məmnuniyyətlə onu öz partiya rəhbərimizi görməyə, hətta rəhbərimizi də görməyə hazırıq. Amma yenə də qərar onundur, seçim onundur. Biz ona öz tərəfimizdən istənilən təşkilatı köməyə göstərməyə hazırıq. Tək Azərbaycanda təşkilatların meşi genişlənsin. Millət nə qədər çox təşkilatlansa, onun nə qədər çox siyasi təşkilatı olsa, nə qədər rəngarəng siyasi pluralizmə malik olsa, bir o qədər millət güclənər. Bizim millətin siyasi maarif işinə çox böyük ehtiyacı var. Hesab edirəm ki, İsfəndiyar müəllim bu qərarında israrlı olsa, o da Azərbaycan siyasi, ictimai fikrinə öz töhfəsini verəcək. Bundan ancaq faydası olacaq. Əli müəllim, qırıcı təyyarəmizin qəzaya uğraması ilə bağlı sizə sual vermək istəyərdim. Hər il ordumuza külli miqdarda vəsait ayrıldığından və yardım fonduna külli miqdarda pulun gəldiyindən danışılır. Amma bir təyyarənin dənizdə tapılmasına hətta belə Türkiyədən ekipaj çağırılır, mütəxəssislər çağırılır. Sizcə bu nə dərəcədə doğrudur? Turistlər, xarici turistlər dağda qalırlar, Avstriyadan xilas edicilər çağırırıq, dənizdəki xilas edicilərə Türkiyədən kömək. Onda soruşurlar, Fövqəladə Hallar Nazirliyi nəyə lazımdır? Bu qədər general bunlar istehsal edirlər. Bu generallar nəyə görədir? Bunlar toy generallardır BMK, ancaq rəsmi yerlərə getməlidir, olan pastı şalvarlarda özlərini göstərtməlidirlər. Bunu yığışdırmaq lazım. Bu bir daha göstərir ki, Azərbaycanda dövlət qurumları funksional deyillər. Təkcə bu deyir ki, Keçici Dağ məsələsində biz sərhəd qoşunlarının daxili atmosferini gördük. Bu yaxınlarda çimərliklərin Azərbaycan xalqına qaytarılması ilə bağlı bir şov düzəltdilər. Və sual olunur ki, nəyə görə, bəs bu Bakı Şəhər İcra Hakimiyyəti hara baxır ki, fondun, hansısa bir fondun rəhbərlərindən biri bu işlə məşğul olur, ona vəsait alır. Ümumiyyətcə, Azərbaycanda dövlət strukturları nə işlə məşğuldurlar? Bu suala cavab vermək lazımdır. Prezident gedir rayonlarda məktub yığır. Hanı bunun məktublar şöbəsi, hanı bunun icra hakimiyyəti, hanı bunun icra hakimiyyətindəki mavinləri, bunun bələdiyələri, bunun rayonundakı kəndlərdə olan icra nümayəndələr, bu qədər vəsait ayrılır. Hara gedir bu vəsaitlər? Nəyə görə Azərbaycanda çimərlikləri fondun rəhbərlərindən biri cəmaata qaytarmalıdır? Başqa sual olunur. Kim zəbd eləmişdi ki, bu Azərbaycanda çimərlikləri dəniz kənarını ki, bunu yenidən Azərbaycan xalqına qaytarmaq lazım olmalıdır? Bəzi və yaxud başqa sual çıxır ortaya. Nəyə görə Azərbaycan xalqından çimərliklər alınmalıdır? Bu hökumət cavab verməlidir ona. Bizə bu şov düzəltmək lazımdır. Bu yetim papağını başından sonra qaytaranda bunu bir böyük bir hədiyyə kimi təqdim edilir, bu gülüncdür. Bu nə vaxta qədər bu milləti aldadacaqlar bunlar? Bu illəri bu dənizdə bu qədər batma hadisələr olur. Hamısı nədəndir? Bu qeyri-rəsmi çimərliklərdə insanların məcburiyyətdən gedib çimməsidir. İnsanların imkanı yoxdur pullu çimərliklərə getsin.
Bu çimərlikləri başqa gedin bilgiyədən düz Nardaranacan gedin. Dəniz qırağının sağ əlinə baxın, görün gedəndə Nardarana tərəf. Görün yolun sağ tərəfi kimlər tərəfindən zəbt olunub. Bir-bir qurtdalıysan Azərbaycan iqtidarına gedib çıxır o əlaqələr. Kim verib bunlara? Gözlərinin qəbul elədiyi qanunlara görə 130 metrdən yaxında tikili ola bilməz. Bilavasitə özləri zəbt eləyiblər. Bu qəsibkarlıq, bu işğalçılıq təfəkkürü, fəlsəfəsi hardan gəlir? Nəyini anladılar bizi? Bizə çimərliyi qaytarırlar. Bizə çimərliyi qaytarmaq lazımdır. Bizə məxsus olan elə bizim özümüzündür. Siz əgər o divarları sökməsiniz, vaxtı gələndə biz sökücüyük onları. Kimin olmasından asılı olmayaraq. Bu nədir bu xalqı bölüblər ki, iki silkə? Kassa var Azərbaycanda, bir kasta, bir ovuc kasta Azərbaycanın neymətlərindən, neftindən, başqa var dövlətindən bəhrələnməlidir. Qollarındakı saat 2 milyon olmalıdır, oğradıqlar pul milyardla olmalıdır. Bunların Xorvatiyada, Londonda, başqa dünyanın məkanlarında biznesləri olmalıdır. Bunların hesabları offshore bölgələrdə olmalıdır. Bunlar Azərbaycanı talamalıdırlar, yerdə qalan insan isə 130 manat, 140 manat minimum əmək haqqı ilə yaşamalıdır. İndi bizə başqa bir bunların siyasəti, indi mən mətbuatda oxuyuram ki, bunların o saray iqtisadçıları bunları tərifləyirlər. Bugünün özündə Azərbaycanda minimum əmək haqqı Ermənistandan aşağıdır. Ermənistan ona görə üstümüzə gəlir. Bugünkü müasir dünyadakı güc iqtisadi gücdür. Bugün iqtisadiyyat, iqtisadi parametrlərindən Ermənistanın bütün parametrləri bizdən üstündür. İstəyir orta aylıq əmək haqqına baxın, istəyir minimum əmək haqqına baxın, istəyir innovasiyalı iqtisadiyyatın tətbiqin reytinginə baxın. Gürcüstan 48, Ermənistan 64, Azərbaycan 84-cü yerdədir 130 ölkə arasında. Ötən ilin yekunlarına görə, minimum əmək haqqının həcminə görə Azərbaycan 103 ölkə arasında 91-ci yerdədir. Ermənistan 50-60-cı yerlərdədir. Bizim ötən ilin yekunlarına görə minimum əmək haqqımız Ermənistandan 2 dəfədən çox aşağıdır. Bu ilə qürrələnirlər. Bu ilə idarə edirlər Azərbaycanı. Azərbaycan bu illəri neft fondundan pul almasaydı, dövlət büdcəsi cəmi 6-7 milyard dollar idi. Azərbaycan gücündə olan Avropa dövlətlərinə baxın. Heç Avropa dövlətlərinə getməyin, Belarusa baxın. Nefti qoyun kənara, bizim dövlət büdcəmizin dollar ekvivalenti özümüzün qazandığımız pul. 7 milyard dolların ətrafındadır. Kartofdan və digər kənd təsərrüfatı məhsullarından bir də sənayini qoruyub saxlaya biliblər onlar. Onların Belarusun 10 milyon əhalisi var. Dövlət büdcəsi 27 milyard dollardır. 27 milyard dollar. Bu hökumət bizə nəyi göstərir? Bunlar dövlət idarə edirlər. Belə dövlət idarəçiliyi olur. Hər şey kaşa vəziyyətindədir, qarma qarışıq həftə becər vəziyyətindədir. Qurum üstündə qurum, qurum üstündə qurum. 44 dənə 10 milyon əhalinin 44 dənə naziri agentliyi komitəsi olar. Dövlət büdcəsi 200 milyard. Ümumdaxili məhsulu 800 milyard avro olan Avstriyanın, İsveçin, lap elə bir əhalisi bizdən biraz olan İsveçrənin, götürün hökumətlərinin tərkibinə baxın, Fransa boyunda nəhəng dövlətin hökumət üzvlərinin sayı 20 nəfərdir, 20 nəfərdən çox deyil. İsveçrə bank valyuta ehtiyatları 750 milyard dollar olan, avro olan, 750 milyard avro olan, Azərbaycan Milli Bankinin valyuta ehtiyatları 5-16 milyarddır. Görün nə boyda fərq var. Dövlət büdcəsi 200 milyarddan yuxarı olan İsveçrənin cəmi 8 naziri var. Yığıblar 44 nəfər naziri, biri hamısına dəyməz, hamısı heçə dəyməz. Belə idarəçilik olur. Bu Azərbaycan büdcəsinə baxsan, güya bizdə icra qurumunu düzdür, prezident təmsil edir, amma bu baş naziri institutu nəyə lazımdır, soruşan lazımdır. Nəyə lazımdır bu baş naziri institutu? Baş nazir ümumiyyətcə nə ilə məşğuldur? Prezident dayı bunların öz illi müşavirələrinə də nazirləri çağırmır. Ancaq özünün ətrafını elə müşavirədən sual verəcəkdim sizə. İqtisadi inkişafın yarım illiyi ilə bağlı prezident yanında iclas oldu. Göstəricilər, orada danışılanlar sizi qane etdi mi? Təbii ki, qane etmədi. Qane edə də bilməz. Bu, ura patriotizm, nə bilim, bravada təbiətli bu rəqəm səsləndirilməsi zədə yanlışdır. İqtisadi göstəricilər tamamilə fərqlidir. Nəyə göstərirlər bizi? Pambıqdan danışacaqlar bizi ilə. 200 min tondan çox yuxarıya qaldırırlar pambığı. Pambıq bütün dünyada qul əməkdir. Siz bilirsiniz ki, pambıq ziyanla işləyir Azərbaycanda, pambıq istehsalı. Xəbəriniz var bundan. Biz pambığı 500 manata satırıq, onun maya dəyəri 507 manatdır. Mən hələ o istehsala ayrılan dövlət vəsaitindən danışmıram. Dövlət datasiyasından danışmıram. Və bilin ki, pambığın ərazilərinin genişləndirilməsi Azərbaycanda heyvandarlığın məhvi hesabına, taxılçılığın məhvi hesabına başa gəlir.
O torpaqlarda ki, pambıq əkilir, bir daha orada başqa məhsulların əkilməsi bir 10 il, 15 il müddətində mümkün olmayacaq. Sırf kimyəvi istehsalatdır. Əli bəy, məqsəd nədir bəs bunda? Məqsəd? Bunu bu qədər reklam eləməyin məqsədi nədir? Bunlar Azərbaycan xalqının gözünə kül üfürürlər. Bunlar güya nə iləsə məşğul olduqlarını göstərirlər. 500 manatın içərisində bu 500 manat gəlirdi, mənfəət deyil. Maya dəyərli, biz bir ton pambığı 500 manata satırıq, 235-207 min ton pambıq istehsal eləmişik. Onun müqabilində Azərbaycanın dövlət büdcəsinə gələn vəsaitin miqdarı, gələn vəsaitin miqdarı 104 milyon manatdır. 104 milyon manat. Mən sizə istəyirəm bir rəqəm deyim, əhalimiz də bilsin. Biz Azərbaycan xalqının böyük hissəsini, böyük ərazilərini bu işə cəlb eləməklə, taxılçılığı yox, buğdaçılığı, heyvandarlığı məhfin hesabına bu əraziləri ki, pambıqçılıq ərazilərini ki, genişləndiririk. Bunun müqabilində əldə etdiyimiz vəsait gəlir. Söhbət mənfəətdən getmir, təkrar edirəm. Ancaq bunların yeni Milli Bankın binasını sifariş veriblər. Heydər Əliyev prospektində Dövlət Neft Fondunun binasının arxasında bunlar yeni bina tikirlər. Çox gözəl yeni tikilmiş Milli Bankın, Mərkəzi Bankın daha doğrusu inzibati binasının əvəzində bir bank binası sifariş veriblər. Dəyəri bilirsiniz nə qədərdir? Məndə olan məlumata görə həmin binanın smeta dəyəri yarım milyon rəqəmindədir, ya dollar ekvivalentdədir, ya avro ekvivalentindədir. Yəni, təxminən 1 milyard manata yaxın bunlar bir bina tikirlər. Görün, biz nə qədər pambıq istehsal eləməli, nə qədər Azərbaycanın orada qul əməyinlə məşğul olmalıdır ki, nə qədər dövlətdən orada dotasiya getməlidir ki, biz neçə il pambıq satmalıyıq ki, həmin bir binanı ucaldaq ki, bizim o yalançı Elman Üstəmov çıxsın oradan yeni yalan bəyanatlar versin ki, manat devalvasiya uğramayacaq, bizim uğurlarımız filandır, bizim uğurlarımız bəhməndir. Bu nəyə lazımdır bu cür israfçılıq? Hazır ki, bina darlıq edir mi onu? Bilmirəm, soruşmaq lazım. Bunlar nəyə nail olublar ki, bu boydana bina tikirlər? Cəmi aktivində, ehtiyatında 5-10-6 milyard dollar ehtiyat fondu olan bir banka nəyə lazımdır 1 milyardlıq bina tikirlər bunlar? Yəni, bu cür israfçılıq sonradan bizim gözümüzdə ayrı-ayrı nazirlərin evlatlarının qolundakı saat formasında təzahür eləyir. Başqa-başqa məmurların, həyat yoldaşlarının Londonda qolf meydançası alması, yaxt alması, hər də ticarət eləməsi kimi formalarda təzahür eləyir. Bunların hansını qurtdalıyırsınız, qurtdalıyın, ailələrinin səsi Avropadan gəlir. Bunların hansını qurtdalıyırsınız, qurtdalıyın, Avropadakı bizneslərindən səs çıxır. Bu, hamısı Azərbaycan xalqının müflisləşməsi, bərbad vəziyyətdə yaşaması, hətta Ermənistandan həyat səviyyəmizin aşağı olması ilə nəticələnir. Bu, hökumətin Azərbaycana verdiyi siyasət budur. Baxın, indi Prezident Əliyev həmin müşavirədə bu Antinsar və Rəqabət Məcəlləsindən danışır. Siz bilirsiniz ki, Antinsar və Rəqabət Məcəlləsi 2004-cü ildən Azərbaycan parlamentinin müzakirəsindədir. 2004-cü ildən, 2004-2005-ci illərdə müzakirəyə çıxardıq. Müxtəlif oxunuşlarda qəbul olunub. Sual olunur, niyə qəbul eləmirlər bu məcəlləni? Çünki ölkədə iqtisadiyyata nəzarət eləmək üçün, monopoliyanı təmin eləmək üçün bu alətlər lazımdır. Azərbaycanda anti-insaf məcəlləsinə ehtiyac yoxdur. Azərbaycanda rəqabət məcəlləsinə ehtiyac yoxdur. Azərbaycanda gəlir deklarasiyasının tətbiq olunmasına ehtiyac yoxdur. Onun da müzakirəsi xeyli illər də uzanır. Qəbul eləmirlər. Azərbaycan xalqının sağlamlığının keşiyində durmağa ehtiyacı yoxdur. 99-cu ildə qəbul eləyiblər bu tibbi sığortanı. Bugünəcən qəbul eləmirlər. Hələ biz güman eləyirik ki, gələn il qəbul eləyə bilərlər. Nə ilə qəbul eləyəcəklər? 1 milyard gücləri çatır, bunların vəsait ayırıblar bu illəri səhiyyə xidmətinə. Siz bilirsiniz ki, tibbi sığorta tətbiq olunmağa başlasa, ən azı o məbləğin 5 misli lazımdır birinci üçün. Hardan tapacaqlar, hardan götürəcəklər bu mənbəyi? Yeri gəlmişkən deyim ki, gələn ildə neft fondundan neft fondunun cibinə girib, yenə də 13 milyard dövlət büdcəsinə cəlb eləmək istəyirlər. Bunlar işləyə bilmirlər, gələcək nəsillərin cibinə girib pul götürürlər. İşləyə bilmirsiniz, qoyun hakimiyyətə çıxın, gedin, nə vaxta qədər bu soyğunçuluq davam eləyəcək, nə vaxta qədər bu fərsizlik davam eləyəcək. Bu fərsizliyin kökünün kəsilməsi hakimiyyətin dəyişməyinə və yaxud da xalqın iradəsinə söykənən hakimiyyətin formalaşmasına keçir. Bəlkə həqiqətən bu xalq İlham Əliyevin prezident olmasının növbəti dönəmdə istəyəcək. Bunlar növbədən kənar parlament seçkilərindən, növbəti bələdiyyə seçkilərindən danışırlar. Xeyr, ölkədə növbədən kənar prezident seçkiləri lazımdır. Artıq prezidentlik institutu böhrana məruz qalıb. İflasa məruz qalıb. Bütün Azərbaycan hakimiyyətinin bütün qolları dəyişdirilməlidir. Mən hesab edirəm ki, mən öz tərəfimdən deyirəm, mən 18-ci il prezident seçkilərinə buraxmayıblar. Mən 45 min imzamı yığmışam, məni prosesdən kənarda saxlayıblar. Buyursunlar, seçki keçirsinlər prezident seçkiləri, mənim haqqımı yeməsinlər,
mən bunlarla rəqabətə girəcəm. Seçkidə ucuzaramsa, həqiqətən ucuzaramsa, bunları təbrik edəcəm və bunlara fəaliyyət göstərməyə kömək edəcəm. Əgər yox, ucuzallarsa, qoysunlar hakimiyyəti getsinlər. Bu vaxtda görün, neçə illərdir Azərbaycan xalqı 26 ildən artıqdır bunların yalançı vədlərinə inanır və ucuzur. Ucuz-ucuz gəlirik, bütün meydançılarda ucuzmuşuq. Nəyə gözümüzə soxurlar? Bunların elədikləri neftin xarici dövlətlərə satılmasından başqa nədir? Lojistik imkanlardan danışırlar, nə bilim, başqa bir şeydən danışırlar. Mən rəqəmlər deyirəm sizə, tam rəsmi rəqəmlərdir. Fitch Azərbaycanın, bunların Azərbaycana dəvət elədiyi, dünyanın qəbul etdiyi reyting təşkilatlarından biridir. Fitch Azərbaycanın verdiyi rəsmi rəqəmə görə, Azərbaycan ixracatının 86%-dən çoxu neftdir. Mən rəsmən deyirəm ki, 90%-dən çox dəmir rəqəm. Kənd təsərrüfatı məhsullarının 70%-dən çoxu Rusiyaya ixrac edilir. Rəqabət imkanlı bunlar məhsul istehsal edilmək. Günlərin bir gündə Rusiyanın fitosanitar xidməti bağlayır sərhəddə Azərbaycan kənd təsərrüfatı məhsulları sıradan çıxır. Hər hansı bir kriz yalanan kimi. Belə iqtisadiyyat yönləndirənlər. Siz bilin, Azərbaycanın müharibə aparan bir dövlətin qida təhlükəsizliyi məsələsi tamamilə xarici dövlətlərdən asılıdır. Bizim istehlak elədiyimiz buğda, un və un məmulatları bilavasitə xaricdən gəlir. Ayda biz 100 min tona yaxın buğda idxal edirik. Azərbaycanın 100 min tondan artıq bizim istehlak ehtiyaclarımız 100 min civarındadır. Tam olaraq bizim istehsal elədiyimiz çörək, un məmulatlarının hamısı xaricdən gətirilən un hesabındadır. Amma ki, bizim kənd təsərrüfatı nazirliyi deyir ki, 3 milyon ton buğda istehsal eləmişik biz. Hara gizlədirlər bu 3 milyon tonu? Çıxarıb göstərsinlər, bu 3 milyon ton taxıl, daha doğrusu buğda hara məsrəf edilir? Deyirlər 10%-dir istehsal olunan bizdəki istehlakda olan un məmulatlarına. Yoxdur bunların heç biri. Bunların hamısı hesabatlarda dotasiyaların yuyulması, subsidiyaların mənimsənilməsi üçün verilən yanlış bəyanatlardır. Tibbi sığortanı qeyd etdiniz, maraqlıdır ki, onların inzibati binasında hər bir geriyə sayım saatı da quraşdırılıb, həmin vaxtın saatı. Əli bəy, əgər intisarçılıqdan danışdıqsa, sağlamlığımızdan danışdıqsa, bu günlərdə şəxsən bizə, kanalın içə çox maraqlı bir material daxil olub ki, Masazır Duz Gölündə Azərsun Holdingin belə deyək, intisara aldığı bir ərazidə kanalizasiya suları birbaşa olaraq həmin gölə axıdılır və bu duzlardır, buradan istehsal olunan duzlar bizim mətbəxlərə gəlir. Bəli. Buna sizin münasibətiniz? Çox mənfi. Bu, Azərbaycanda ümumiyyətcə qida təhlükəsizliyi məsələsi çox vacib aktual məsələlərdən biridir. Hal-hazırda bizim partiyanın daxilində, Vətəndaş və İnkişaf Partiyasının İqtisadiyyat Komissiyası bu məsələni araşdırır. Azərbaycanda təkcə bu duz məmulatları deyil, Azərbaycana gətirilən geni dəyişdirilmiş, modifikasiya olunmuş ərzaq məhsullarının tədqiq edilməsi, ölkəyə gətirilməsinin qarşısı alınması, o cümlədən həmin sırada geni dəyişdirilmiş bitkilərin, toxumların Azərbaycana gətirilməsi, onlardan məhsul yetişdirilməsinin qarşısı alınmalıdır. Azərbaycana palma yağının gətirilməsi, ildə 40 min tona yaxın Azərbaycana palma yağı gəlir. Bilirsiniz ki, palma yağı ürək damar xəstəliklərinin səbəbkarlarından birincisi sayılır. Ümumiyyətcə, qida təhlükəsizliyi sahəsində çox böyük problemlərimiz var. Düzdür, indi bir agentlik formalaşdırıblar, başına da bir biznesmeni qoyublar. Bu adam mənim tələbə yoldaşımdır, əvvəldən tanıyıram. Əvvəl bu inqilabçılıq eləyirdi, sonra gördü ki, inqilabçılıqdan bir şey çıxmaz. Girişdi biznesə, indi də biznesdən gətirib qoyublar qida təhlükəsizliyi idarəsində getdiyinin başına. Bu adam biznesmendir. Bu adam sənətindən də uzaqlaşıb, öz fəaliyyətindən də kənarlaşıb. İndi mən bildiyim qədər, eşitdiyim qədər iddia eləmirəm, amma bunu da işçiləri cəmaatdan pul yığmaqla məşğuldur. Şəkidən gəldi belə məlumat ki, ətkəsənlərdən bunlar qəssablardan pul yığmağa çalışırlar, haqq qoyurlar, bazarlarda haqq qoymağa çalışırlar. Bu, hakimiyyətin fəlsəfəsi dəyişməlidir. Bu, biznesmeni gətirib dövlət başına qoymazlara, geçib pulunu qazansın. Biznesmen fəlsəfəsi ilə hakimiyyətə gətirilən, parlamentə əyləşdirilən adamlar bu Azərbaycanı çökdürüblər. Bu, ölkə ümumiyyətcə biznes təfəkküründən uzaqlaşdırılmalıdır. Bilirsiniz də, Heydər Əliyevin 70-ci illərdə, mərhum prezident Heydər Əliyevin 70-ci illərdə hakimiyyəti dönəmində dövlət idarəçiliyini gələcəkdə istiqamətləndirən fakültələrə ticarətçi uşaqları qəbul edilmirdi. Sovet hökuməti bilirdi ki, ticarətçiləri mən aşağılamaq istəmirəm, ticarətçilər öz fəlsəfələri var. Ticarətçilər ucuz alıb baha satmaq fəlsəfəsi ilə yaşayan şəxslərdir. Burada ayıb bir şey yoxdur, Peyğəmbərimiz də ticarətə halal buyurub. Sadəcə olaraq ticarət fəlsəfəsi ilə yaşayan insanların dövlət idarəçiliyinə gətirilməsi yanlışdır. Bunlar hər şeydə mənfəət axtarırlar. Ona görə Azərbaycan bu kökdədir ki, Azərbaycanın nazirləri, deputatları, komitə rəhbəri hamısı alverçidirlər. Biznesmendirlər bunlar.
Bunlar ancaq dövlət kreslosuna pul qazanmaq, ucuz alıb baha satmaq, dövlət mənafələrini öz şəxsi mənfəətlərinə tez transfer eləmək ilə məşğuldurlar. Bu baxımdan Azərbaycanda bu fəlsəfə dəyişməlidir. Nə qədər ki Azərbaycan biznes fəlsəfəsi ilə, mənfəət fəlsəfəsi ilə idarə olunacaq, dəyərlər sistemi aşılanmış vəziyyətdə olacaq, biz nəinki kanalizasiyadan yığılan duz, başqa məhsullar da qəbul edəcəyik. Ona görə də bunu hamısı siyasi kökə malikdir. Həmin Azərsun Holdingin monopolist təşkilatdır. Birbaşa Azərbaycan hakimiyyətinin ən yüksək qatına bağlı adamlardır. Bilirsiniz də, PKK terror təşkilatının mağaralarında bunların məhsulları tapıldı. Bunlar ittiham olunurlar o məsələlərdə. Azərbaycan hakimiyyəti iddia elədiyi, bunları himayə elədiyinə görə, bunlar Azərbaycan bazarını tam olaraq götürürlər nəzarətə. Bütün sahələrdə bunlar Azərbaycan xalqı maraqlandırır. Bunlar Azərbaycan xalqı təhlükəsizliyi maraqlandırır, toxunulmazlığı maraqlandırır, gələcəyi maraqlandırır, genofondu maraqlandırır, qətiyyən. Bunlar müvəqqəti köçəri adamlardır. Soruşun, görün, Azərsun Holdingin rəhbəri hardan gəlib Azərbaycana? Bunun PKK ilə nə bağlılığı ola bilər? Bunun haqqında Türkiyədə palaz-palaz yazılar yazılıb. Bu, yenə də Azərbaycan qida təhlükəsizliyinə nəzarət eləyən faktik olaraq adamlardan biridir. Nəzarət eləməyən və pozan adamlardan biridir. Sizin dediyiniz nümunədə. Əlbəttə, təşəkkür edirəm vaxt ayırıb, sualınızı cavablandırdınız. Buyurun, buyurun, sağ olun. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin qonağı Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyev idi. Sağ olun, salamat qalın.